Sumqayıtda müharibə, əmək və silahlı qüvvələr veteranları təşkilatının illik hesabatı oldu. Toplantı Yeni Azərbaycan Partiyasının Sumqayıt Şəhər Təşkilatının inzibati binasında keçirildi. Sumqayıt Şəhər İcra Hakimiyyəti Başçısının birinci mavini Faiq Kərimovun iştirakı ilə keçirilən yığıncaqda Müharibə, Əmək və Silahlı Qüvvələri Veteranları Şurasının sədri Leyla Qasımzadə məruzə ilə çıxış edərək 2015-ci ildə görülmüş işlərdən və 2016-cı ildə qarşıda duran vəzifələrdən danışdı. Bildirdi ki, hesabat dövründə təşkilatın nüfuzunun yüksəldilməsi, veteran təşkilatlarının ictimai həyatda fəallığının artırılması istiqamətində mühüm addımlar atılıb. Veteranların sosial problemlərin həlli, onların fəallığının artmasına, gənclərin hərbi vətənpərvərlik ruhda tərbiyə edilməsində daha yaxından iştirakına müsbət təsir göstərib. Leyla Qasımzadə onu da vurğuladı ki, ötən müddət ərzində veteranlar təşkilatı çoxsaylı tədbirlərdə iştirak edib. O cümlədən Azərbaycan xalqının böyük vətən müharibəsində rolunun geniş təbliği, ordu və xalq arasında münasibətlərin gücləndirilməsi istiqamətində tədbirlər həyata keçirməyi nəzərdə tutur. Daha sonra Sumqayıt Şəhər İcra Hakimiyyəti Başçısının birinci mavini Faiq Kərimov çıxış edərək son 5 ay ərzində Sumqayıt gedən abadlıq və quruculuq işlərindən geniş söz açdı. Faiq Kərimov bildirdi ki, şəhərin giriş hissəsində yolun genişləndirilməsi işi sürətlə həyata keçirilir. Bununla paralel olaraq Heydər Əliyev mərkəzində şahmat və musiqi məktəblərində tikinti işləri uğurla aparılır. Eyni zamanda insanların asudə vaxtlarının səmərli təşkili üçün dəniz kənarı bulvarın salınması da görülməkdə olan işlərin tərkib hissəsi hesab etmək olar. İcra başçısının birinci mavini həmçinin onu da əlavə etdi ki, Sumqayıtın bir sıra ərazilərində məhəllə daxili yolların asfaltlanması işi həyata keçirilib. Şəhər ərazisində ekologiyanın qorunması, yaşıllıq zolaqlarının salınması məqsədi ilə yeni ağaclar əkilir. Tədbir iştirakçılarının diqqətinə çatdırıldı ki, Sumqayıtda gənclərin narkomaniyadan və müxtəlif dini cərəyanlardan uzaq olması üçün şəhərin ərazisində fəaliyyət göstərən təhsil ocaqlarında idarə və müəssisələrdə mütəmadi maarifləndirmə işləri aparılmalıdır. Daha sonra söz veteranlara verildi. Yığıncaqda çıxış edənlər Ulu Öndər Heydər Əliyevin veteranlara daim diqqət və qayğı göstərdiyini vurğulayaraq, bu ənənənin hazırda Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirildiyini bildirdilər. Eyni zamanda veteranların rifahının yaxşılaşdırılması, onlara lazımi güzəştlərin verilməsi və digər məsələlər müzakirə edildi. Sonda veteranları maraqlandıran suallar cavablandırıldı, təkliflər dinlənildi və lazımi tövsiyələr verildi. Gülü Əliquliyeva, Elvurs İsmayılov, Dünya TV.